Kitabım yanında layihəsinin kesilməsində övladımın bu layihədə iştirakından çox razı qaldım. Övladım əvvəllər çox tələsir, danışan şəxsi dinləməyə səbri çatmırdı. Kitab oxumağın nəticəsində övladım bu günü özünü daha yaxşı dinləyici olaraq göstərir. Həmçinin söz ehtiyatının artdığını görürəm. Bütün bunlara görə başda Günəş müəllimə olmaqla bütün layihə iştirakçılarına öz təşəkkürümü bildirirəm. Kitabım yanımda layihəsi övladımın söz ehtiyatını inkişaf etdirdi. Ümumiyyətlə, kitab oxumaq, mütaliə etmək insanın özünə inamını artırır. Hər hansı bir məclisdə söhbət zamanı kitab oxumuş adam öz biliklərini nümayiş etdirməyə çalışır. Bu zaman onun özünə əminliyi artır. Bu, ətraf mühitində sənin tanımasına, hörmət etməsinə şərait yaradır. Övladımın bu xüsusiyyətləri qazandırdıqlarına görə bütün layihə iştirakçılarına təşəkkürümü bildirirəm.